Tərtər işi Tərtər işində şok gəlişmələr var, əziz tələbəçilər. Yəni illərdir bir tələbələridik, davam yollanan Tərtər işi haqqında bu məmələrin səsləndirildiyi məsələdə şok çözülmə var. Sanki birdən-birə çözüldü. Boyaqları bir neçə il əvvəl bundan öncə İlçin Quliyevin bəraət aldığı haqqında məlumat vermişdim. Deməli, Baş Prokurorluq Mətbuat Xidmətinin məlumatını oxuyuram. Əvvəllər dövlətə xəyanət ittihamı ilə barədə cinayət təqibi aparılan, lakin sonradan bu hal öz təsdiqini tapmamaqla hərbi xidmət əleyhinə olan cinayətlərə görə məhkum olunmuş 16 şəxs barəsində 16 cinayət hücrəsi üzrə verilmiş apellyasiya protestləri təmin edilərək müvafiq hökmlər ləğv edildi. Xəyanət məsələləri hamısı ortadan qaldırılır. Və davam edirəm. Tərtər işi ilə bağlı şok saxlanılanlar var. 2017-ci il mayında Tərtər hadisələri zamanı mayın 3-ü tutulan, mayın 6-sı işkəncələrlə öldürülən Məxə Elçin Mətləboğlu Quliyev barəsində məhkəmə bəraət hökmü çıxarıb. Bəraət hökmü çıxaran kimi dərhal Elçin Quliyevin ölümünə səbəb olmaqda şübhəli bilinənlər Niftəliyev Rəşid Ağaşərifoğlu, Miçayrov Ruslan Məhəmmədəli oğlu Maşiyev Sənan Səxavət oğlu, Maşiyev adı çox keçir və onun Kərim Əsenovun eləmi. İkmət İkmət Həsənovun çox yaxın adam olduğu haqqında məlumatlar var. Qərmanov Cabir Babaxan oğlu, Əzizov Polad Seyfətdin oğlu, Əliyev İlçin Kəram oğlu və Məmmədov İntiqam Şərif oğlu saxlanıldı. Və Əzizov Polad Seyfətdin oğlu burada saxlanılıb kimi gedib, amma Əzizov Polad Seyfətdin oğlu istintaqdan gizləndiyi üçün parəsində axtarış elan olunub. Bu Tərtər hadisələrinin şok gelişmeleridir. Bu məlumatı bir daha diqqətinizə çatdırıram. Əvvəllər dövlətə xəyanət ittihamı ilə parələrində cinayət təqib aparılan, lakin sonradan bu hal öz səsləyini tapmamaqla hərbi xidmətə zərər vuran cinayətlərə görə məhkum olunmuş 16 şəxs parəsində 16 cinayət işlədirə verilmiş apellyasiya protestləri təmir edilərək müvafiq hökmlər ləğv edilib. Ortada Xəyanət qalmadı. Xəyanət ittihamı çürüdü. Yerdə nə qalır? Hadisələri kimlər təşkil edib? Hansı generallar təşkil edib? Hara gedib çıxır? Rusiyam çıxır. O əllər biləkdən kəsilməlidir. Nəzməddin Sadıxovumuz çıxır, Nəzməddin Sadıxov həbs olunmalıdır. Nazirəm çıxır, Müdafiə Naziri nəzər istifa verib tədbir görülməlidir. Rüstəm Usubovumuz çıxır, Rəcil Qaraorovumuz çıxır, həbs olunmalıdır. Xanlar Vəliyevə müdirənir bir ucu xanlar vəliyev görəbindən alınmalıdır. Tərtəl işi eninə və dərininə araşdırılmağa davam etməlidir və təbii ki, xalqın dəstəyi ilə də bu işi yaxşı araşdıranların yanında olacaq.